Asan könüllülər təşkilatının növbəti hesabat seçki qurultayı keçirilib. Tədbir COVID-19 pandemiyası şəraitinə uyğun olaraq video konfrans formatında təşkil olunub. Asan könüllülər təşkilatının sədri Səbinə Cəpparova könüllülərlə iş sıxətində görülmüş tədbirlərə, təşkilat tərəfindən reallaşdırılmış layihələrə dair hesabat məruzəsi edib. Sonra qurultayın gündəliyinə uyğun olaraq Asan könüllülər təşkilatının yeni sədrinin seçilməsi məsələsinə baxılıb. Təşkilatın idarəetiminin yekdil qərarı ilə Emilya Bayramova yeni sədr seçilib. Göstərilən yüksək etimada görə təşkilat üzvlərinə təşəkkürünü bildirən Emilya Bayramova layihələri və gələcək hədəflər istiqamətində səylə çalışacağını bildirib.